Sizcə dropshipping-də ən önəmli şey nədir? Təbii ki, məhsuldur. Amma bu məhsulları necə araşdırmaq lazımdır və necə tapmaq lazımdır? Bu haqda yüzlərlə yöntəm var. Kanalda olan Shopify təlimi daxilində biz sırf Türkiyə üçün ya da kiçik Avropa ölkələri üçün məhsul araşdırma yöntəmləri görürük. Amma bu video daxilində Amerikaya necə məhsul araşdırmaq olar, ondan bəhs edəcəm. Elə isə vaxt itirmədən başlayaq. Deməli, burada istifadə edəcəyim platforma Mineadır və Minea vasitəsilə biz Amerikaya ya da başqa ölkələrə müxtəlif şəkildə məhsullar tapa bilərik. İlk növbədə filtrlər hissəsindən biz çalışacağıq ki, like-lar önə çıxsın. Yəni daha çox like almış, daha çox bəyənilmiş, izlənilmiş məhsullar önümüzə çıxacaq. Daha sonra buradan filtr olaraq Sindeyi seçirəm. Buradan seçəcəm son 1 həftə ərzində. Daha sonra geriyə qayıtdıqda yenə e-commerce platforması olaraq Shopify seçəcəm. Dil olaraq ingilis dilini seçirəm və daha sonra buradan country hissəsindən, yəni ölkə hissəsindən də mən Amerika seçəcəm. İndi önümə təbii ki videolar çıxacaq, məhsullar çıxacaq. Bu videoların hər biri təbii ki bir məhsuldur. Aşağı inib çalışacağam ki, daha çox önümüzə like-ları çox olan və insanlar tərəfindən çox maraqla qarşılanan şeylər gəlsin. Yəni bu 3000, 4000, 5000 bu like-lar normaldır. Mənə lazımdır 10000, 15000 ən azından bu kimi like-lar gəlsin ki, bilim ki bu məhsul çox maraqlı, qeyri-adi və yoxlanıla biləcək bir şeydir. Media tipini dəyişib buradan video qoyacağam. İstəyirəm ki ancaq video reklamları önümə çıxsın. 2 ay ərzində 57 min like gələn bir məhsul var və 21 gün ərzində 19 min like gələn bir məhsul var. Buradan reklam kitabxanasına getməyə çalışıram. Yanvarın 9-u reklam paylaşılıb və martın 11-inə qədər. Yəni dünənə qədər hələ ki davam edir. Yəni 2 aydır bu reklam davam edir. Deməli bunlar təbii ki satış həyata keçirilir. Məhsul budur. İndi buradan məhsulu AliExpress-də tapmağa çalışacağam. Belə 2000 sifarişi var. Normaldır. Qiyməti də 1 dollardandır. Uzağı 5 dollar falan gəlib çıxa bilər. Burada satış qiyməti neçədir? Burada satış qiyməti də 20 dollar ya da 19 dollar arasındadır. Yəni məhsul toplam olaraq 5, uzağı 8 dollara gəlib çıxır, amma 20-19 dollara falan satırlar. İlkin olaraq bu məhsulu tapdığımızı deyə bilərik. Bir dənə də belə bir məhsul var idi. Bu da yenə mətbəx məhsuludur. Və üzərinə daxilanda baxırıq ki, bu reklam artıq 21 gündür ki davam edir və statusunda running olaraq, yəni hələ də bu reklam davam edir. Deməli, bunlar satır ki, bu məhsuldan pul qazanır ki, bu reklam davam edir. İndi bunların mən linkinə birbaşa daxil olacağam, paylaşdığı məhsulları da burada görürəm. AliExpress-dən baxanda həmin məhsulların nə qədər tədarikçini görürəm, yəni buradan tapıb göndərmək mümkündür. Bu da yaxşı məhsuldur, indi biraz daha aşağı inirəm, daha bir məhsul var burada. Bayaq da gördüyümüz lampa idi. Bu reklam hal-hazırda 12 gündür ki davam edir. 39 dollara satırlar, yəni 39.99, yəni 40 dollara satırlar əslində. İndi məhsulun biz şəkillərindən AliExpress-də neçə olduğunu və harada satıldığını görə bilərik. Yenə çox ucuz bir məhsuldur əslində, 99 cent, 99 cent, burada çox böyük rəqəmlər falan da var, bunlara diqqət eləmək olmaz. Hal-hazırda reklam getdiyinə görə bunlar çox güman ki satış edirlər. Yəni Mineanın o özəlliyi yaxşıdır ki, bizə göstərir ki, belə bir məhsul var, belə bir reklam var və bu reklam davam edir. Məsələn, 12 gündür bunlar artıq bu reklamı bağlamırlar. Yəni, buradan satış gəlir ki, bu reklamı bağlamırlar. Beləcə, bu məhsulu da save edə bilərik. İstəsiniz elə buradan save sözünü basıb. Artıq 3 dənə məhsul tapmışıq. Elə bu yerdə sizə önəmli bir alətdən bəhs edəcəm. Əgər Amerikaya məhsullar yoxluyursunuzsa, deməli sizə məhsul yoxlamaqla yanaşı həmin məhsulların reklamı lazımdır və həmin reklamları istifadə etməyə videolar lazımdır. Və bunun çox maraqlı və rahat bir həlli yolu var. Velocom Ads vasitəsilə siz öz reklamlarınız üçün, yəni öz məhsullarınızın reklamları üçün bütün video, animasiya, UGC reklamları, TikTok reklamları istənilən şəkildə reklam hazırlaya bilərsiniz. Elə sayta daxil olanda biz burada video reklamlarını, şəkilli reklamları, UGC reklamlarını və bunların özelliklerini görə bilirik. Məsələn, video reklamlarına baxanda burada müştərilər üçün hazırladıkları videoları görə biləcəyik. Buna baxaq, belə bir məhsul var. Məhsul üçün. Bütün alt yazılar, hər şey, editlər, keçidlər, bütün hər şey peşəkarlar tərəfindən hazırlanır. Burada da TikTok reklamları üçün videolar var. Bunlara da baxmaq olar. Məsələn, belə bir saç dəyişdirici məhsulu var. İstəsəniz yüzüsü videolarda seçə bilərsiniz. Yəni modellər və yaxud insanlar sizin məhsullarınızı istifadə edir və o haqda sizə bir video seçib göndərirlər. Bunlar da UGC, yəni User Generated videolar hazırlanır. Burada da yüzlərlə həmin videolara örnək görmək mümkündür. İlk növbədə sayta daxil olanda burada Proven to Convert sözünü görmüş oluruq. Yəni sizin reklamınız bir insanın önünə çıxanda onun diqqətini necə cəlb edə bilər, bunu rahat şəkildə bilə bilirlər. Burada aşağı hissədə həmin e-ticarətlə məşğul olan insanların sayt haqqında məlumatları var. Burada qiymətlərə baxanda görə bilirik ki, 4 dənə video bir yerdə VIP memberlər üçün, yəni VIP abunələr üçün 15 dollardır, amma VIP olmayan abunələr üçün 60 dollardır. TikTok reklamları VIP olanlar üçün 12.50, olmayanlar üçün isə 50 dollardır. Bu da bizim VIP abunəliyə qoşulmağımızın bir əhəmiyyətini göstərir. Və aşağı hissədə də göründüyü kimi həmin reklamların, yəni həmin videoların
bizə gətirdiyi satışları görə bilirik. Burada mağazalar, həmin mağazanın sahibləri, gətirdiyi satışlar və bu haqda məlumatlar görə bilirik. Yəni həmin insanların yorumlarını görə bilirik. Aşağı endə yenə satışları görürük və burada artıq VIP abunələr üçün nə özəlliklər var, bunları görə biləcəyik. İlk növbədə yuxarıya qalxıb buradan VIP sözünə basanda biz görə biləcəyik ki, VIP abunələr aylıq 50 dollar ödəməklə bütün video reklamını 75% endirim qazanmış olur. Daha sonra UGC videolara 30% endirim, sonra həftə sonları belə sizin videolarını çatdırırlar. E-mail dəstək xidməti, daha sonra 24 saat ərzində sizin videolarını çatdırırlar. 24 saat ərzində revisionlar, yəni dəyişiklikləri çatdırırlar. Və üstəlik özəl olan bir Ecom Discord qrupuna qatılmış olursunuz ki, burada da müxtəlif dropshipperlər var, onlardan məlumat alırsınız, yardım alırsınız və s. Və həftəlik də mentorluq xidmətləri və mentorluq zəncləri olmuş olur. VIP olan insanların bu özəllik haqqında, yəni Viral.com Ads haqqında məlumatını görmüş ola bilirik. Əgər siz də məhsullarınızı yoxlamaq istəyirsinizsə, elə birbaşa açıqlamadakı və ya yorumlardakı verdiyim link vasitəsilə Viral.com Ads-ə daxil ola bilərsiniz və daxil olandan sonra da öz reklam materiallarınızı rahatlıqla burada hazırlada bilərsiniz. Ya da şeylə birbaşa VIP abunəliyi alıb daha sürətli, daha tez-tez məhsullar yoxlamağa çalışa bilərsiniz. Hələ isə Viral.com Ads-ə təşəkkür edirik, bizsə məhsul araşdırmanıza davam edirik. İndi belə bir məhsul var, burada 3 ay əvvəl paylaşılanı görə bilirik. Və artıq 84 min like alıb. Bu reklam hal-hazırda davam edir və 3 ayda bu reklam dayanmadan davam edir və dil Alman dilidir. Yəni bu məhsulu Almaniyaya satırlar. Yuxarıdan alət vasitəsilə, yəni AliTool aləti vasitəsilə AliExpress-də həmin məhsulu tapa biləcəm artıq. Bu 99 sentə, yəni maksimum 3-4 dollara gəlib çıxa biləcək bir məhsuldur. Və burada da müxtəlif vasitələrlə satırlar. Belə bir maraqlı məhsul çıxdı önümə. Baxıram, hal-hazırda davam edir və yenə 3 ayda bu reklam bitmir. Yəni bu reklam Noyabrın 20-sindən başlayıb hal-hazırda davam edir. Məsələ baxanda görə bilərəm ki, maraqlı bir dekor alətidir və bunu indi AliExpress-də tapmağa çalışacağım. Görüm, AliExpress-də bunun qiyməti neçədir. AliExpress-də bu 35-40 dollar arası satılır, burada isə 99 dollara qoyublar və reklam hal-hazırda davam edildiyinə görə təbii ki, bu məhsul satılır. Yoxsa satılması davam olmaz və bunu da save edəcəm, yəni öz listimə. Yenə aşağı doğru enirəm və burada belə bir məhsul görürəm. Hal-hazırda reklam davam edir, 1 aydır davam edir və dil ingilis dilindədir. Belə bir oyuncaq məhsuldur, bunlar AliExpress-də 3-5 dollar arası olduğunu görürəm. Buradan da çıxırıq, bu məhsulu da save edəcəm öz listimə və davam edirəm. Daha bir məhsul tapdım, bu çox güman ki 8-ci məhsul olacaq, axtardığımız artıq. Və yenə reklam təbii ki davam edir, 2 ay ərzində bu reklam bitməyib heç, həmişə davam edib. Məhsulun özünə baxanda görə bilərəm ki, anaların uşaqları saxlamağı üçün, yəni daha konforlu şəkildə saxlamaları üçün bir məhsuldur. Və burada qiyməti 39 dollar 95 sentdir, məhsulun özünü AliExpress-də tapmağa çalışanda. Burada 39 dollar 95 sent, yəni 40 dollar satdılar. Burada isə məhsul qiyməti 8 dollar 49 sentdir. Əslində burada məhsul tapmaq çox rahatdır, çünki bizə lazım olan bütün datanı önümüzə qoyublar. Biz sadəcə baxıb məntiqi şəkildə qərar verməliyik. Bu məhsul 10K like alıb, hələ ki çox yeni başladığına görə. İndi məhsulun linkinə baxacağam, görüm nə məhsuldur əslində. Dağ dırmaşanlar üçün ya da təbiətdə gəzintiləri sevənlər üçün belə bir kit hazırlayıblar ki, daxilində də müxtəlif alətlər var. Bunu da AliExpress-də qiymətinə baxa bilirik ki, 46 dollara 44 dollara daha doğrusu satırlar, amma burada isə 103 poundla satırdılar. Yəni bu fərqli bir ölçüyə yoxluyur. Və son bir məhsul da tapmaq istəyirəm ki, 10 dənə məhsul tapmış olaq. Belə bir məhsul tapdım, bir ərzində paylaşılıb, 7000 like var, çoxlu şərh yazanlar var və hal-hazırda reklam davam edir və bir aydır ki, bu reklam davam edir. Məhsulun özünə baxanda görə bilirəm ki, onların tüklərini daramaq üçün ki, tükləri tökülməsin, belə bir məhsuldur. Burada məhsulun qiyməti normalda olacaq 1 dollar, 2 dollar, maksimum 3 dollar, hətta 10.000 sifariş gəlib bu məhsula və burada məhsulun qiymətini təxminən 29-30 dollara paylaşırlar. İndi baxanda görə bilirik ki, məhsulun get-gedə bütün like-ları, şərhləri, kommentləri artır, yəni bu reklam hazırda öz zirvəsinə çatmış durumdadır, eləcə də bu məhsulu götürüb mən öz listimə seyv eləməyəm. Beləcə mini-ev vasitəsilə məhsul araşdırması edib, sata biləcəyiniz ya da yoxlaya biləcəyiniz 10 dənə məhsul tapmış olduq və bu məhsulları təbii ki, hamısını bir-bir yoxlayıb, saytlarına, rəqiblərə baxıb, ondan sonra qərar vermək lazımdır. Amma mini-ev ümumilikdə məhsul araşdırmaq üçün isə yetərli olan tək alətdir deyə bilərəm. Elə isə açıqlamada verdiyim link vasitəsilə qeydiyyatdan keçib mini-ev öz hesabınızı aça bilərsiniz və daha sonra hesaba açdıqdan sonra da özünüz üçün bu kimi belə rahat şəkildə məhsul araşdırması edə bilərsiniz. Hələ isə bu qədər deyirəm, ümid edirəm ki, başqa faydalı videolarda yenə görüşərik, özünüzə yaxşı baxın.